2020-ci ildə gecə saat 12-dən sonra 5 uşağımız oldu. Onun hamısı oğlandı, biri ikiz tayıdı, 2 kilo 700 olub, hər ikisi gecə saat 1-ə işləmiş olublar, 5 dəqiqə aralarda fərq olub. Çəkilləri 2 kilo 700, boyları 48 cm, baş dairəsi 35, döş dairəsi 33. Hər ikisi oğlandı, sağ-salamatdır şükür, vəziyyətləri kafidir, qidalanmaları kafidir. Çox gözəl hissdir, Allah hər kəsə bu hissləri yaşamağa qismət eləsin. Şey, 7 il olmadı. Sevinçlisiniz mi? Bak, bu hisler oldukça sevinçliyim, oldukça. Çok güzel hislerdi. 2020'nin en güzel hediyesini almışam. Yani bundan güzel hediye olabilmez. İkinci evladınızdı. İlk evladımdı. 2020'nci ilde Şaxta Borba'dan yok. Kurban olduğum Allah'ın en güzel hediyesini almışam. Bundan gözəl hisslər ola bilməsə. Gözləyirdiniz mi? Hər kəsə nəsib eləsin. Yeni ildə gözləmirdim. Yox. Allah hər kəsə bu hissi yaşamağı nəsib eləsin inşallah. Təqvim ili yenilənən kimi Mingəçevirdə 5 oğlan uşağı doğulub. Şəhər xəstəxanasının doğum şöbəsində dünyaya gələnlərdən ikisi əkiz olub. Günay Mikaylova 7 il sonra əkiz oğlan uşağı dünyaya gətirib. Mingəçevir Şəhər xəstəxanasının doğum şöbəsindən verilən məlumata görə dünyaya gələn uşaqların və anaların hər birinin vəziyyəti normaldır. Bayram günü dünyaya övlad gətirən anaların sevinci isə hədsizdir.